40'dan başlayarak 10-10 sayın. Boşluklara doldurun. Gəlin 40'dan başlayarak 10'u sayaq. Belə ki, 40 4-10'luqdur. Əgər 10 əlavə etsək, 5-10'luq, yəni 50 əldə edirik. Yenə 10 əlavə etsək, 6-10'luq, yəni 60 əldə edirik. Yenə 10 əlavə etsək, 7-10'luq, yəni 70 əldə edirik. Ancaq bunu yazmağa ehtiyac yoxdur, çünki artıq yazılıb. Gəlin 10 əlavə etməyə davam edək. 70-ə 10 və ya 7-10'luğa 10 əlavə etsək, 8-10'luq, yəni 80 əldə edirik. Yenə 10 əlavə etsək, 9-10'luq, yəni 90 əldə edirik. Və salam. Daha bir tapşırığa nəzər salaq. 656'dan başlayaraq 10-10 sayın. Boşluqları doldurun. Hər dəfə 10 əlavə etməliyik. Belə ki, 656, 600'lük, 5-10'luq və 6 təklikdir. Biz həmin ədədə 10 əlavə edəcəyik. 5-10'luq əvəzinə 6-10'luq əldə edirik. Deməli, cavab 666 olur. 600'lük, 6-10'luq və 6 təklik. Yenə 10 əlavə edək. Sonuncu ədəddə bizim 6-10'luğumuz var idi. Amma 7-10'luq istəyirik. Deməli, cavab 676 olur. Yenə 10 əlavə edək. İndi cavabımız 600'lük, 8-10'luq və 6 təklikdir və ya 686. Yenə 10 əlavə edək. İndi bizdə 600'lük, 8-10'luq əvəzinə 9-10'luq və 6 təklik olacaq. Cavab 696'dır. Növbəti addım daha maraqlı olacaq. Biz yenə 10 əlavə etməliyik. Ancaq buna 10 əlavə etsək, 10'luqlar mərtəbəsində hansı rəqəm olacaq? Gəlin bu üsulu həll etməyə çalışaq. 600'lük və 9-10'luğu 69-10'luq hesab edək. 69-10'luğa 1-10'luq əlavə etsək, 70-10'luq alarıq. Deməli, bizim 70-10'luğumuz və 6 təkliyimiz var. Belə ki, 696'ya 10 əlavə etsək, 706 əldə edərik. Yenə bunu 65-10'luq və 6 təklik hesab edək. 65-10'luq, 66-10'luq, 67-10'luq, 68-10'luq, 69-10'luq və 70-10'luq. 706.